Bu il ölkədə 1,019,934 hektar sahədə payızlıq taxıl əkini aparılıb. Bunlardan 606,338 hektarını buğda, 413,596 hektarını isə arpa sahələri təşkil edir. Hazırda Respublikamızın 38 rayonunda biçin işləri aparılır. Artıq taxıl sahələrinin 26,4%-ində biçin prosesi başa çatıb, sahələrdən 713 bin tondan artıq məhsul yığılıbdır. Bilirsiniz ki, ilkin olaraq arpa biçini aparılır və arpa biçini ilə buğda biçini arasında təxminən 20 günə qədər fərq olur. Bu, arpanın daha tez yetişməsi ilə əlaqədardır və arpa sahələrinin təxminən yarıdan çoxunda artıq biçin prosesi başa çatıbdır. Və bizim hesablamalarımıza görə iyun ayının sonuna, iyulun əvvəllərinə artıq arpa sahələrində biçin başa çatsaq. Hazırda biçin 50 hektara yaxın olan sahələrdə aparılır. Prosesə 1371 kombayn cəlb edilib. Eyni zamanda fiziki və hüquqi şəxslərin özəl kombaynları da prosesdə iştirak edir. Bir müddət əvvəl bəzi rayonlarda davamlı yağıntıların olması, xüsusilə də qərb rayonlarında davamlı yağıntıların olması arpa sahələrində biçinin aparılmasını bir qədər ləngidibdir. Sahələrin yaş olması səbəbilə kombaynlar sahələrə girə bilmirlər. Amma nəticə etibarilə aldığımız meteoroloji proqnozları da nəzərə alaraq yaxın 2-3 gün ərzində həmin rayonlarda da arpa biçininin intensiv xarakter alacağını düşünürük. Vüqar Hüseynov deyir ki, bu ilki məhsuldarlıq ötəniki göstəriciləri üstələyə bilər. Orta məhsuldarlıq hazırda 28 sentnerdir. Ümumilikdə taxılda orta məhsuldarlığın rəqəmləri buğda biçinin intensiv xarakter aldıqdan sonra məlum olacaq. Buğda sahələrində biçim prosesi ən azı 50%-ə çatdıqdan sonra orta məhsuldarlığın nə səviyyədə olacağını söyləmək mümkündür və indiki arpa biçininin gedişi orta məhsuldarlıq göstəriciləri onu söyləməyə əsas verir ki, biz ən azı ötənilki orta məhsuldarlıq göstəricisinə nail olacaq və bəlkə də onun üzərində bir məhsul yığılacaq. Son vaxtlar dünyada qıtlıq olacağı ilə bağlı proqnozlar bizi ehtiyatlı olmağa vadar eləyir. Məhsuldarlığın artırılması isə bu yöndə görülən ən vacib işlərdəndir. Ölkəmizdə bunun üçün davamlı tədbirlər həyata keçirilir. Cəmilə Hacızadə, Əziz Əzizov, ATV Səhər.